Salam dəyərli izləyicilər, hər birinizin hər vaxtınız xeyir olsun. Gördüyünüz kimi yenə ot bazarını çəkməyə davam edirəm. Sizlər üçün videolarımız bir-birindən gözəl videolarımız gələcəkdir. Sizlərdən bəri başlayan hər dəfə videolarımızın əvvəlində də, ortasında da, axırında da xahiş edirik ki, videolarımızı izləyərkən like vermək yadınızdan çıxmasın. Sizin o bəyənmələriniz qalır bizə qazanınıza. Taş daşımısınız, kubik daşımısınız. Sadəcə olaraq bir dənə bəyənmək istəyirik sizdən. Allah da Allah, bəyənənin də canına sağlıq versin, bəyənməyənin də. Yavaş-yavaş yuxarıdan lenti aldıq, dəyərli izləyicilərimiz. Düşüb aşağıdan da işıqlandıracaq hər bir otun qiymətini. Yonca, arpa samanı, buğda samanı, təbii ot neçədir, hər birini səsləndirib. Bir gözəl video rolik hazırlayıb, efirə verəcəyik Allahın izni ilə. Elə efir vasitəsindən Azərbaycanın bütün bölgələrinin hər birindən salamlarımız olsun. Yaxşı qardaşlara, yaxşı bacılara, Azərbaycanın mərd oğullarına qucaq dolu salamlar olsun. Yavaş-yavaş yuxarıdan lenti aldıq. Düşüb aşağı qiymətini öyrənib. Bir gözəl video rolik hazırlayıb, efirə verəcəyik. Kanallarımıza abunə olun, bildiriş butonlarını açın ki, sizlər üçün daha da gözəl videolarımız gəlsin. Bu həftəki ot bazarının like-ini 300-ə çatdırsanız, gələn həftə daha çox bundan çəkəyəm. Bugünkü videodan daha da çox uzun videomuz olacaqdır. 300-ə, 400-ə baxışlar çoxdur, amma bəyənmə verən yoxdur. Allah hər birinin canına sağlıq versin. Qardaş, bazarın olsun. Bu arpa samanıdır, buğda. Yox, yox. Nədir bu? Kalışdır, kalış. Kalış. Neçə edir istəyətən bunu? Bunu 2 əşdədir. 2 mana 80 qədər. Bəli. Bəli, inşəyə. Bunu hansı bölgədən gətirir istəyətən? Beyləqan. Buradan Beyləqana da qucaqda olsun, salamlar olsun. Sağ ol. Gözəl qardaş, istəsən, buna görə sən əlaqə nömrəsində verə bilərsən. İstəməsən də canın. Sirini hər bazar bazarda. Can sağlığı, Allah bazarınızı versin qadın. Burada nə qədər var maşında? Burada 415 dənə. 415 dənə. Allah bazarınızı versin qadın. Vay, dəyərli izləyiciləriniz, maşallah olsun. Əmi belə bir dənə deyəndə, yəni bir dənə başa düşmüyün. O belə yonca gətirib. Allah hamının rızasını versin. Amma bu neçənci üzdə atan? Üçüncü üzdə. Neçə deyirsən? 5 manat. 5 manat. Gördüyünüz kimi, üçüncü üz yonca 5 manat. Təbii, göy yonca. Həmsin bunu hansı bölgədən gətirib sizətə? Şəmkir. Buradan Şəmkir, qucaqda olsun, salamlar olsun. Şəmkir nasıl kəndidir? Alabaşdı. Alabaşdı. Vətən, bir tərəf oralıdır məndə də. Vətənlə sağlıq olsun, bilməm oralıdır. Gördüyünüz kimi o belə 5 manat deyir, dəyərli izləyəcəmiz. Üçüncüz. Yemlik. Əsl quzu yoncası. Belə desək ki, quzudan ötəri. Körpə quzu yesin bunu. Yemlik. Allah bazarınızı versin. Nömrə də verməzsiniz. Bot da sizindir. Bu neçəncüz, ata? O da üçüncü. Bunu neçə edəyəsən, ata? 4 manat 80 qəpik. Allah bazarınızı versin qadınım, rızanızı versin. Gözəl qardaş, bazarınız olsun. Allah razı olsun sizdən. Bu nədir belə? Çalış. Elə bir çalışın arasında nəsə var? Yonca qarışıq. Çalış yonca qarışıqdır. Gözəl qardaş, bu presləri neçə edirsən atam? O yonca qarışıq olan 5 manatdır. Yonca çalış qarışığı 5 manatdır. Təkcə yonca 5.50-dir. Təkcə yonca 5.50-dir. Təkcə yonca neçənci üzdə atam? Üçüncüzdür. Üçüncüzdür. 5 manat 50 qəpik. Üstdəkilər deyən təmiz yoncadır. Hə, bəli. Bəlin şirin. Aşağıçılar da çalışdır. Çalış da 4 manat 50 qəpik. Çalış 4 manat 50 qəpik.
Bunlar da sizin ola. Bəlin şirin gözəl qardaş. Allah sizə ömür versin gözəl qardaş. Maşallah olsun. Bir-birindən gözəl otları düzübsən bura. Bazan oğuz girişindən girəndə adama deyir gəl gəl. Samuğun İldar kəndindən gətmişik qardaşım. Hə, lap yaxşı. Lap yaxşı. Burdan Samuğun İldar kəndinə də salamlar olsun Gəncə şəhərində. Sağ olsun. Gəncə Azərbaycan. Allah təala yaxşı qardaşlarımızın hər birini qorusun. Sən gözəl qardaş, bunlara görə bizə bir dənə nömrə burax. Nömrə 050 050 895 895 55 85 85. Xeyirli bazarın olsun. Sağ ol qardaşım. Sən orada mavi ekrana qoyacağım bu həftə. Bot da sizində. Maşallah olsun. Yumze belə arısı da. Laf gözəl. Özün Stefan istehsal edirsən də bu traktorla. Bəlin şey. Sağ ol qardaşım. Bunun presin bilin ağırlığı nə qədərdir? Presin birin ağırlığı gəlir 30-33. Yaxşı bağlananda. Allah bunu yığan qardaşların da canına sağlıq versin ki. Bu sənin mənim şotuma yığılmır bura. Düzdür, pulu verirsiniz. Amma o qardaşların şotu əziyyəti çoxdur burada. Bilirəm qadınam. Bilirəm ata. Kənd təsərrüfatında yaşayıb həyatı görmüşəm. Allah könül olsun. Allah bu da deyən çalış ot qarışıqdır. Yoxsa yonca da qarışığı var. Yonca çalış qarışıqdır. Yonca çalış qarışıqdır. 4 manat 70 qəpiyə verir. Üstü yox. Aşağıda elə bir 3 dərcəsi yonca çalış qarışıqdır. 4 manat 70 qəpiyə. Üstdəki neçədir bə? Üstdəki də təmiz çalışdır. Allah uzanınızı versin qardaş. Allah bazarınızı versin. Azərbaycan xalqına minnətdaram. Allah razı olsun gözəl qardaş. Öz adımla bütün xalqıma, hansı şəhərdə, hansı bölgədə var, hamısına salam. Fərqi yoxdur. Bölgələri seçim eləmir. Minnətdaram onlara. Allah razı olsun gözəl qardaş. Bazarınız olsun. Və gördüyünüz kimi dəyərli izləyicilərimiz. Əminin belə yoncası var. Amma bu yonca neçən cüzdə atam? Üçüncü. Neçə deyirsən? 5 manat 50 qəpik. Göy yoncadır da. Və bu sarı yonca. Böyrüdəki. Malı bu 4 50. 4 manat 50 qəpik. O neçən cüzdə atam? Bu 2-ci. 2-ci cüz. Yəni ki, o bir lapetdək də sizindir. Onu neçə deyirsiniz ata? Bunlar 5 manat. 5 manat. O neçən cüzdür dedi? O 3-cü. 3-cü. Hansı bölgədən gətiribsiniz qadan? Samux rayonu. Buradan Samux rayonuna uzaqda olsun. Salamlar olsun. Allah bazarınızı versin qadan. Allah uzanınızı versin. Xatadan baladan qorusun sizləri. Gördünüz kimi dəyərli izləyicilərimiz, o bir-birindən gözəl otlar 4 manatdan 5 manat 5.50-yə kimi. Günlük videolarımız bu qədər dəyərli izləyicilərimiz. Bir-birindən gözəl videolarımız gələk. Qaç etməyin. Sizlərdən xahişimiz olsun ki, sadəcə olaraq videolarımızı izlərkən bir bəyənmə düyməsi verəsiniz. Allah hər birinizə uzun ömür can sağlığı versin. Gördüyünüz kimi bu belə günlər bazarda bir-birindən gözəl otlar var. Günlük bu qədər, sağ olun.